Əyləş maşına gedək, elə şəhərə gedirdik. Nə ehtiyac var maşınla getməyimizə? Şəhərdə parkinq eləməyə yer tapa bilməyəcəyik. Elə yaxşısı burada qalsın, biz piyada gedək. Getdik onda. Bax o restoranı tanıyıram, çox gözəl yemək verirlər. Gedək bəlkə orada əyləşək. Neynirsən buranı? Buranın yeməkləri baha olar. Burada yaxında Seyidin dönəri var. Gedək ora bəlkə. Hə, niyə olmasın ki? Olar. Gedək. Hardadır? Hə, ordadır. Bilirəm, gəl. Yəni əslində mənim var dövlətdə gözüm yoxdur. Nə pul, nə maşın, nə ev, nə telefon. Mənim sadəcə xoşbəxtlik və saf sevgiyə ehtiyacım var. Çox xoşbəxtəm mən səni tanımağıma. Həqiqətən. Gəl duraq gedək biraz gəzək. Gəl, əlini ver. Getdik. Nətərsən Murad? Sağ ol, sən Ne oldu? necəsən? Hara baxsan bir də? Ay, bir dənə səhərlə xiyar gəlib yanımda oturub zad elə öz-özünə danışırsan. Ö. Gəl gedək ala. Gic əlində qalmışıq.